Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün ingilis dilində biz past simple zamanı öyrənəcəyik. Hansı ki keçmiş sadə zaman deyə tərcümə olunur. Bunun qurulma formasını öyrənəcəyik və nə zaman istifadə etdiyimizi öyrənəcəyik. Deməli, past simple bu keçmiş sadə zamandır. Biz bundan daha öncəki videolarda present simple deyə bir zaman öyrənmişdik. Hansı ki indiki sadə zaman deyə tərcümə olunurdu. Bu isə həmən zamanın keçmiş forması, yəni past simple-dır. Deməli, ingilisində bizim iki cür feillərimiz var. Var qaydalı feillərimiz və qaydasız feillərimiz. Bugün biz qaydalı feillərin keçmiş zaman formasını öyrənəcəyik. Daha sonraki videoda isə əlbəttə ki qaydasız feillərimizi də öyrənəcəyik. Deməli, ilk öncə gəlin görək feillər keçmişdə, yəni past zamanda necə hallanırlar? Past simple zamanda feilləri hallandırmaq üçün, əlbəttə ki qaydalı feilləri hallandırmaq üçün biz feillərin sonuna id şəkilçisini gətiririk. İd şəkilçisini gətiririk. Feillərin sonuna bu şəkilçisini gətiririk və feilin bu keçmiş zaman forması olur. Şəxs əvəzliklərində feillər dəyişmir. Şəxs əvəzliklərin hamısında feillər eyni formada qalır. Heç biri, heç bir cür dəyişmir. Məsələ, gəlin present simple ile past simple ile müqayisə edək. Present simple bilirsiniz ki, indiki sadə zaman deməkdir. Past simple isə keçmiş sadə zaman deməkdir. Present simple-da məsələ biz deyirdik, they watch TV every evening. They watch TV every evening. Bu deməkdir ki, onlar hər axşam televizora baxırlar. Watch, baxmaq, izləmək feilidir. They watch, onlar baxırlar. Deməkdir, bu present simple-dır. İndi gəlin, bunu biz past simple-da deyək. Məsələ deyək ki, they watched TV yesterday evening. They watched TV yesterday evening. Bu deməkdir ki, onlar dünən axşam televizora baxdılar. Gördüyünüz kimi, watch feilinin sonuna ed şəkilçisi gəldi və oldu keçmiş zaman. They watched, yəni onlar baxdılar, onlar izlədilər. Yesterday evening, dünən axşam deməkdir. İndi gəlin şəxs əvəzliklərinə görə hallandıraq. Məsələ, biz artıq bilirik ki, watched bu watch feilinin keçmiş zamanıdır. Məsələ, keçmişdə mən baxdım, mən izlədim deyəndə deyirik I watched. I watched, mən baxdım, mən izlədim deməkdir. Biz həmçinin bilirik ki, keçmiş zamanda şəxs əvəzliklərinə görə feillər dəyişməyəcək. Şəxs əvəzliklərinin hamısında eyni formada qalacaqdır. Deməli, I watched, mən baxdım, mən izlədim deməkdir. Sən baxdın, sən izlədin deyəndə deyəcək, you watched. Gördünüz kimi, fail dəyişmədi. You watched, sən baxdın, sən izlədin deməkdir. Sadəcə şəxs əvəzliyi dəyişir. Üçüncü şəxsin təkində, he watched, ya da she watched, ya da it watched. O baxdı, o izlədi deməkdir. Biz baxdıq, olacaq, we watched, we watched, siz baxdınız, you watched. Da onlar baxdılar, olacaq they watched. Yəni, onlar baxdılar, onlar izlədilər. Gördüyünüz kimi, çox asandır. Şəxs əvəzliklərinin heç birində feil dəyişmir. Biz sadəcə feilin keçmiş formasını bilirik və ondan sonra şəxs əvəzliklərinin hər birinə qoyuruq həmən formada bu forma dəyişmir. İndi gəlin, bir neçə başqa feillərin keçmiş zaman formasına baxaq. Məsələ, work işləmək deməkdir. Bu da qaydalı feildir. Work işləmək keçmişdə sonuna ed şəkildə gələcək, olacaq worked. Worked, yəni işlədim, işlədim və s. Hansı əvəzliyə qoysaq, onu da tərcüm edəcək. Work, worked. Dance, dans etmək deməkdir. Bu, zaten i hərfi ilə bitir deyə, yəni latın e hərfi ilə bitir deyə, buna i, d gəlməyəcək, sadəcə d gələcəkdir. Yəni, sadəcə d gələcək, sonra olacaq danced. Dance, danced. Clean, təmizləmək deməkdir. Clean, bunun keçmiş olacaq, cleaned. Clean, cleaned. Stay, qalmaq. Stay, qalmaq, keçmiş olacaq stayed, stayed. Start, başlamaq, keçmiş olacaq started, started. Need, ehtiyacı olmaq, keçmiş olacaq needed, needed. Bu da bunun keçmiş zaman formasıdır. İndi gəlin, bir neçə cümlələr oxuyaq. Harada ki, past simple-dan istifadə olmuş olacaq, bir neçə cümlələr oxuyaq, tərcümə eləyək cümlələrimizi. Terry worked in a bank from 2005 to 2011. Terry worked in a bank from 2005 to 2011. Terry bankada işləyirdi 2005-dən 2011-ə qədər. Yesterday it rained all morning. It stopped at lunchtime. Yesterday it rained all morning. It stopped at lunchtime. Yesterday it rained all morning. Demək ki, dünən bütün səhər yağış yağdı. It stopped at lunchtime.
dayandı. Yani o dayandı. Yaxşı nəzərdə tuturuq əlbəttə ki, it stopped at lunch time. Lunch vaxtında dayandı. We enjoyed the party last night. We enjoyed the party last night. Demək ki, biz keçən gecə partidən həzz aldıq. Partidə yaxşı vaxt keçdik, əyləndik deməkdir bu. We danced a lot and talked to a lot of people. We danced a lot and talked to a lot of people. Biz çoxlu rəqs etdik. We danced a lot and talked to a lot of people. Və çox insanlarla danışdıq. The party finished at midnight. The party finished at midnight. Bu demək ki, party gecə yarısı bitdi. Gecə yarısı sonlandı. Finished bitdi deməkdir. Bunlar isə bizim cümlələrimiz idi. İndi gəlin bir neçə fail qaydası yenə gözdən keçirdək. Məsələn, feillərimiz hansılar ki, Y hərfi ilə bitirlər. Y hərfi, yəni latin Y hərfi ilə bitirlər. Və bu hərfin önündə samit varsa, feilin sonu Y ilə bitir və bunun önündə samit varsa, bunlar id şəkilçisi aldığı zaman bu Y dönür, olur nöqtəli i, yəni I hərfi olur. Məsələn, try, gördüyünüz kimi Y ilə bitir və önündə R hərfi var, yəni samit var. Bu id alanda y dönüb olacaq i hərfi, yəni nöqtəli i olacaq. Try denemek deməkdir. Keçmişdə olacaq tried. Tried gördüyünüz kimi y döndü, nöqtəli i hərfi oldu, yəni i hərfi oldu. Study oxumaq, study bu da həmən cürdə y ilə bitir və öndə d hərfi var, yəni samit var. Keçmiş formasını hallandıranda id alanda olacaq studied. Gördüyünüz kimi y döndü, oldu i, yəni nöqtəli i oldu. Study, studied. Copy, kopyalamaq deməkdir. Copy, yenə Y ilə bitir və öndə P hərfi var. Samit, hallananda olacaq copied. Copied, kopyalamaq, kopya çəkmək. Və bir də bir hecalı feillərimiz, hansılar ki, sadəcə bir hecadan ibarətdir. Belə feillər sonundakı samiti ikiləşir hər zaman. Məsələn, stop, dayanmaq, durmaq. Bunun keçmişi olur stop. Gördüyünüz kimi P double oldu, yəni iki oldu. Stop, stop, dayanmaq, durmaq. Plan, planned. Gördüyünüz kimi n bir hecadan ibarət bu plan. Plan qurmaq deməkdir bu fail. Keçmiş zamanında n sonuncu n samit ikiləşdi, double oldu və oldu planned. Yəni plan qurmaq feilidir. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugün biz past simple-ı öyrəndik. Yəni keçmiş asan zamanı, amma sadəcə qaydalı feilləri öyrəndik bunda. Öyrəndik ki, qaydalı feilləri biz past simple-da hallandırmaq üçün feillərin sonuna id şəkilçisi gəlir. Amma əgər feilin sonu zaten i ilə bitirsə, yəni latın e hərfi ilə bitirsə, sadəcə d hərfi gəlir. Bir də öyrəndik ki, y hərfi ilə bitən sözlər, əgər y hərfinin önündə samit varsa, y dönür, olur nöqtəli i, yəni i hərfinə çevrilir, ondan sonra i də normalca artırılır buna. Və öyrəndik ki, şəxs əvəzi gələndə feillər dəyişmir, sadəcə feilin bizim keçmiş zaman formasını tapmağımız lazımdır. Sonra şəxs əvəzi gələn hamısında eyni cür qalır və buna aid bir neçə cümlələr oxuduq. Əlbəttə ki, bu videomuzun davamı olacaqdır, çünki biz daha qaydasız feillərini keçmiş zamanını öyrənəcəyik, ondan sonra bunların mənfi sual formalarını öyrənəcəyik. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar, hər birinizə uğurlar arzu edirəm. Videolarımı bəyənməyi unutmayın, YouTube kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşəndək, sağ olun, salamat qalın. Bye!